bir nəfər bir türk xatirəsində yazır. Yazır bizim kəndimizdə ildə bir dəfə orucluqda məscidin xocasını iftara dəvət eləyərdi hamı. Bu minvallan bir gün növbə çatdı bizə. Getdi bu xocanı iftara dəvət elədik. Xoca gəldi, iftar vaxtı, namaz vaxtı oldu. Dedi, mən istəyirəm bir dənə namaz qılım. Dedi, lap yaxşı, o biri otaqda şərait yaratdıq. Xoca getsin orada namaz qılsın. Xoca getdi orada, namazını qıldı, qayıtdı. Qayıdandan sonra iftar da oldu. Gecə yoldaşım mənə dedi, filan kəs dedi. Dedim, bəli. Dedi, o otaqda ki, pul qoymuşduq, ha? Onu sən götürübsən? Dedim, yox. Mən dedim, sən də götürməyibsən? Dedi, yox. Bizim də evimizdə uşaq yoxdur. Fikirləşdi, belə şey olar. Xoca səni keçirmiş ora namaz qılmağa. Orada əl atda pul var idi, sən onu götürəsən. Müşeni sən belə bir hərəkət eləyəsən. Çox deyir, pis olduq. Narahat olduq. Ondan sonra deyirdim, mən bunun namazına da getmədim. Zaman keçdi, bir il üstündən keçdi. Yenə oruçluq gəlib. Hamı bu xocanı yenə növbə ilə evinə dəvət edir. Növbə çatdı bizə, yoldaşımla evdə məsləhətləşdik. Məsləhətləşdik ki, bu xocanı ki, üzündə görmək istəmirik, nifrət deyirik buna. İndi bunu evə çağıracaq, çağırmaq istəmirik. Çağırmayacaq, cəmaat da biləcək ki, bu il biz xocaya iftar açdı vermədik də, da bizim növbəmizdir. Biraz danışdıq, dedik, yox, cəhənnəm olsun, çağıraq, iftar verək, geçsin də da cəmaatın dilinə, dişinə düşməyək. Xocanı çağırdıq iftara, bu da gəldi. Gəldi, oturdu, yeməyin yedi, iftar açdı, oradan buradan. Biz də deyir, amma da içimizdə bir adama ki, oğru gözü ilə baxırıq. Biraz oradan buradan danışandan sonra sözü saxlayanmadım, gəldi dilimə. Dedim, xoca, dedi, bəli. Dedi, hiss eləyirsən, mən sizə qarşı biraz rəftarım dəyişir və namazına da getmirəm. Xoca dedi, bəli, hiss eləyirəm. Görürəm elə, sənə salam da verirəm arada küçədə rast gələndə. Görürəm, çox soyuq cavab verirsən. Dedim, bilirsən niyə? Dedi, niyə? Dedi, xoca, keçən il sən orada namaz qılanda bizim orada göz qabağında pul var idi. Onu səndən başqa heç kim götürənməzdi. Sən götürmüşdün onu, ona görə aramız pozulub. Deyir, mən deyən kimi xoca dedi, bəli, mən götürmüşdüm. Bunu deyən kimi mən daha hissat demədim. O da bəllidir də, sən götürübsən. Deyir, amma bundan sonra baxdım xocaya, gördüm xocanın gözlərindən yaş gəlir. Fikirləşdim da, oğurluğunu tutmuşuq da, kim olsa, bir abırçılıqda da kim olsa ağlayar. Dedim, xocaya bir yoxda da, narahat olma, keçib ağlama. Dedi, mən onu ağlamıram ki. Dedim, mən niyə ağlayırsan? Dedi, keçən il ki, mən keçdim orada namaz qılmağa. İstiydi otaq. Pəncərəni açdım. Pəncərəni açan kimi külək otağı vurdu. Gördüm o böyürdən bir çomba pul səpələndi otağa. Tez o pulları yıxdım. Qoydum orada Quranın arasına. Deyəcəkdim sizə ki, o pullar səpələndi, külək yenə səpələməsin, qoydum Quranın arasına. Bunu deyəcəkdim sizə, yadımdan çıxdı. 2 gündən sonra yadıma düşdü ki, bala, mən eviyyəsinə demədim, axı, o pullar səpələnmişdi yerə, götdüm, qoydum Quranın arasına. Fikirləşdim, axı, deməyin heç adı da yoxdur. İndi götürəcəklər Quranı, indi gün orta namazında götürərlər, şam namazında. Götürəcəklər Quranı oxumaq, açanda görəcəklər pullar Quranın arasında. Bilirsən niyə ağlayıram? Ağlayıram bir dənə müsəlmanın ömrünə bir il keçib, bir dəfə gedib Allahın kitabını açmayıb. Açsaydı pulu da görərdi. Deyir, bunu mənə deyən kimi getdim otağa. O taxtçamızda toza qalmış Quranı.
Açdım, gördüm pullar oradadır. Bir müsəlman bir il Allahın onun ünvanına göndərdiyi kitabın üzünü açmaya